Salam değerli izleyiciler, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda mərkəzi yola yaxın Prospekt yolunun üstündə belə bir çortağlı mənzil çəkib təqdim edirəm. Hal-hazırda mənzilimizin dəhlizindəyik, belə bir geniş dəhlizi var. Çortağdan ibarətdir, tam təmirini gördüyünüz kimi. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 57 kvadratdır. Burada birleşimimizin sanitar koşağı, aksesuarlar araştırılır. Prospekt yola yaxın 5 nömrəli məktəb evimizin yaxın burada yerləşir. Evimiz özü də gözəl zövbə təmir olunub. Tam təmirinin 2 otaqlı. Burada yerləşir evimizin mətbəxi. Mətbəx mebellə araştırılır. Dayanacağın arası 50 metr ola yolunuyor. Qiyməti 53 bin manatdır. Yalnızları indirme olmayacak. Bu evimizin otaqlarından biridir. İki otaqlıdır. Tam təmir edir. Bir daha təşəkkür edirəm. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 6 obyektdir. Hal-hazırda Romantik fəaliyyət göstərir. 57 kvadratlı qiymət 53 min manatdır. Startı qiymət. Real müştəriyə indirim olmayacaq. Buraya bizə ikinci otaq. Bura qonaq otağı üçün nəzərə tutulub. Burada belə bir eyvan da var. Satışda başqa evləriniz var, zəngini orada saxlaya bilərsiniz. Sizin də satış evləriniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gəlir, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın, sağ olun, var olun.